Mən Məhəmməd, 80 min toyuğu olan quşçuluq təsərrüfatının sahibiyəm. Çəkilişə gələnə qədər telefonlarım susmuyor. Sabah kəsiləcək toyuqları bu gün satıb sizin qarşınızda əyləşmişəm. Toyuq işində əsas məsələ cücə, havalandırma və yemdir. Hətta bunu da qeyd edim ki, toyuğun maliyyətinin 65-70%-ini yem təşkil edir. Təsəvvür edin ki, 80 min cücəyə düzgün tərkibli yem vermədik. Vaxtında çəki ala bilmədik, ziyandayıq. Ağdaş yemlərinə inandım, yoxladım. Ağdaş yemi ilə toyuq qrama qram, günə gün yazıldığı kimi böyüyür. Hal-hazırda mağazada toyuqların baha qiymətə satılır. Alıcılar toyuğumuzun dadını da, rəngini də, tamını da bəyənirlər. Ağdaş Yem Fabriki. Sağlam yem, əla nəticə. Gilan Holding zəmanəti ilə.